Kızlar, size bir şey diyeceğim ama ataya demeyin. Söz versiniz, güvene bilərəm. Zakaz 48 manat tutub, ona görə gizlətdim. Çekin. Zəhrimar. Siparişlərimiz gəldi arkadaşlar. Deyən, bu atanındır. Gələ, sən səbəti ver. Bunu qoyaq bura. Kartoşkanı götürün üstündən. Aç. Aç, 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 aç. Sərin onu, kolaları sərin bunun üstünə. Bəh, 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 bəh. Haydi, nuş olsun. Yiyin. Mən də getdim uşaqlar yeməyə. Bay bay. Arkadaşlar, gəldik evə. Lənkəranda hava günəşli idi, yaxı qəşəng idi. Burada hava tündəşib yenə. Nastreniyam düşdü. Yolda da məni bir dənə yuxu tutmuşdu arkadaşlar, dəhşət. Arkadaşlar, buna baxın, əsli burada soğan əkib. Köçü çıxıb. Şaka çıxıb ucu? Hə? Yox, bu var idi üstündə. Var idi. Yedik, içdik, bizi bir dənə yuxu bastı. Gəl görəsən, dəhşət. Şəhriyar da sağ olsun, nəcəbsə evə çay alıb. Nəcəbsə ilk dəfə evdə çay qutarıb və mən deməmiş getdi aldı. Gedim bir dənə qəşəng o yeməyin üstünə nə qəşəng çay gedər. Çay içmək istəyirəm. Sonra birlikdə yenə o bir evdən gələnləri yerbeyer eləyəcəyik. Gedək. Deməli qızlar, gəldim mətbəxə. İndi qəşəng bir yerdə kettle doldurub qoyuruq sizlə birlikdə. Qəşəng bir dənə çay dəmləyirik. Şəhriyar xurma da alıb. Mənim bilmirəm, qan azdığımdandır, bilmirəm nədəndir. Son 2 gündür dəhşətli dərəcədə hava çatışmamazlığım var. Çox güclü dərəcəyə qalxıb. Bugün 3 dəfə gözüm qaralıb havasızlıqdan, təsəvvür eləyin. Və indi danışıram, çatmır havam. Gedim çayı dəmliyim, geliyorum. Deməli kızlar, çayımız qutarmışdı. Saxlama qabını yenə doldururuq. Ya Allah. Çayımızı dəmləyə bilərik. Bu aralar bilmirəm nəyə görədir. Dəhşətli dərəcədə kəkliotulu çaya takmış vəziyyətdəyəm. Yəni ancaq ürəyim çayı kəkliotulu istəyir. Sadə içə bilmirəm. Bilmirəm niyə. Kekliotu deyə kekliotu qatmağı unudurdum az qalsın. Bu da kekliotumuz. Bir saniye. İndi çayı qoyuram dəmlənməyə. Uşaqlar aşağıdan depodan annelərinin əşyalarını tapıblar. Aslanla Əminə xanımı çağırdılar ki, geçək videoda göstərək. Gedək bir yerdə baxaq görək əşyalardan nə tapıblar. Aralarında bölüşdürəcəklər.